Aprelin 16-sında Ağamalı Qafarovun sədirliyi ilə Bakı Apellyasiya Məhkəməsində Azərbaycan ordusuna dəstək məqsədi ilə 2020-ci ilin iyulun 14-də keçirilən aksiya zamanı yaranmış insident faktına əsasən həbs edilən şəxslərin cinayət işi üzrə ikinci qrupun məhkəmə prosesi davam edib. Təqsirləndirilən şəxslər ittihamı qəbul etmədiyini və siyasi sifariş olduğunu bildirib. Qarabağ məhbuslarının daha bir qrupu, 12 nəfərlik bir qrupun məhkəməsi oldu. Məhkəmə yenə zərər çəkənlərin və şahidlərin ifadələri ilə davam etdi. Axırda belə məlum oldu ki, 2 nəfər zərər çəkən hələ ki ifadə verməyib. Şahidlərdən isə 41 nəfərdən 17 nəfər ifadə verib. Yerdə qalanları hələ növbəti proseslərdə davam edəcək. Bugün də maraqlı məhkəmə prosesi oldu. O məşhur Hilal Bığlı söhbəti bugün də təkrarlandı. Heç nə yadında deyil vətəndaşın. Sonra digər şahidlər də əsasən belə idi ki, ya şahidlər imtina eləyirdi əvvəlki ifadələrindən və yaxud da belə hallar olurdu ki, bəzilərdə prokurorluğun yazdığı, yəni aşkar hiss olunur ki, bunlar hamısı eyni ifadələr verir. Hamısı deyir ki, orada 15 nəfərdir, 20 nəfərdir qrup var idi, asıl üzrlü onları idarə edirdi, təxribatlara çağırırdı, hücuma dəvət edirdi, güya deyirdi ki, belə deyək ki, birazdan sonra hücum edib Milli Məclis vasitəsilə tutacaq, hakimiyyətə ələ keçirdəcək. Yəni cəfəng ifadələr verirdilər, hansı ki, bunun hamısı əvvəlcədən prokurorluq tərəfindən əhəmiyyətli dərəcədə belə deyək ki, torba tikildiyinin göstəricisidir. İndi o vaxtı eləyiblər, indi artıq dövr dəyişib, indi bəziləri gəldi imtina eləyir ifadələrdən şahidlərin, bəziləri bilməsən heç nə deyir, nala müxabirir. Növbəti məhkəmə prosesi aprelin 23-ü saat 10:30-a təyin olunub. Türkan Bəşir, Amerikanın səsi üçün.